Etibarlı xəbər qaynağınız ASTV xəbərin saat 14-də olan buraxılışını izləyirsiniz. Studiyada Lalə Məmmədovadır. Hər vaxtınız xeyir. Anonslar. Prezident İlham Əliyev yeni alınmış xüsusi təyinatlı texnika və təcili tibbi yardım avtomobilləri ilə tanış oldu. Ermənistan Silahlı Qüvvələri Zəngilan istiqamətində mövqelərimizi atəşə tutdu. Parlamentarilər dövlət büdcəsi haqqında qanun layihəsini qəbul etdilər. İranda etirazçının polisə xəsarət yetirdiyi üçün edam olunması xalqı daha da hiddətləndirdi. Qəzəbli sakinlər polis bazalarına od vurdu. İndi isə ətraflı. Bugün Prezident İlham Əliyev Fövqəladə Hallar Nazirliyi tərəfindən alınmış və işğaldan azad olunmuş ərazilərdə istifadə ediləcək xüsusi təyinatlı texnika və icbari tibbi sığorta üzrə Dövlət Agentliyi tərəfindən alınmış müasir təcili tibbi yardım avtomobilləri ilə tanış olub. Bununla bağlı hazırlanan geniş reportajı bir neçə dəqiqədən sonra sizə təqdim edəcək. ASTV xəbərə baxırsınız. Mövqelərimiz atəşə tutulub. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə dekabrın 8-də axşam saat 9 radələrində Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin bölmələri Qafan rayonunun Nerkinand və Saf yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Zəngilan rayonunun Kollu qışlaq və Rəzdərə yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini iri çaplı silahlardan fasiləsiz atəşə tutub. Görülmüş cavab tədbirləri nəticəsində düşmənin atəş nöqtələri susdurulub, əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. Dövlət Sərhəd Xidməti bu hadisəni Ermənistan tərəfinin növbəti təxribatı kimi dəyərləndirir. Milli Məclisin payız sessiyasının növbəti plenar iclası başlayıb. İclasda 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsi qəbul edilib. Layihədə 2023-cü il dövlət büdcəsinin gəlirləri 30 milyard 773 milyon 978 min manat, xərcləri 33 milyard 353 milyon 278 min manat məbləğində nəzərdə tutulur. Dövlət büdcəsi kəsirinin yuxarı həddi isə 2 milyard 579 milyon 300 min manat məbləğində nəzərdə tutulur. Parlamentarilər Dövlət Sosial Müdafiə Fondunun büdcəsi və yaşayış minimumu haqda layihəni də təsdiqləyiblər. Gələn il orta aylıq pensiyanın məbləği 423 manat, yaşa görə pensiyanın məbləği 455 manat, əlilliyə görə pensiya 369 manat, ailə başçısını itirməyə görə pensiyanın məbləğinin isə 374 manat olacağı proqnozlaşdırılır. 2023-cü il üçün yaşayış minimumu ölkə üzrə 246 manat, əmək qabiliyyətli əhali üçün 261 manat, pensiyaçılar üçün 199 manat, uşaqlar üçün 220 manat məbləğində müəyyən edilib. Ünvanlı dövlət sosial yardımının təyin edilməsi məqsədilə 2023-cü il üçün ehtiyac meyarının həddi 246 manat məbləğində nəzərdə tutulur. Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyində ümummilli lider Heydər Əliyevin anım günü ilə bağlı tədbir keçirilib. Agentliyin icraçı direktoru Aygün Əliyeva Ulu Öndər Heydər Əliyevin çoxşaxəli fəaliyyətindən Azərbaycanın inkişafı və milli dövlətçiliyin gücləndirilməsi istiqamətində misilsiz tarixi xidmətlərindən, böyük xilaskarlıq missiyasından danışıb. Prezident administrasiyasının məsul əməkdaşı Əli Pənahov vurğulayıb ki, Ulu Öndərin uzaqgörənliyi, qətiyyəti, zəngin dövlətçilik təcrübəsi sayəsində ölkəmiz dünyada layiqli yerini tutub. Onun ideyalarını və siyasətini davam etdirən Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan öz ərazi bütövlüyünü bərpa edib. Bütün istiqamətlər üzrə onlayn bilet satışı üzrə yeni layihə hazırlanıb. Biletim az portalı vasitəsilə şəhərlər arası və rayonlar arası müntəzəm avtobus marşrutlarına onlayn bilet əldə etmək mümkündür. Portalın təqdimatında qanunsuz sərnişin daşımanın qarşısını almaq üçün görülən işlərdən də danışılıb. Vaxta qənaət, müştəri məmnuniyyətinin təmini, ölkədə nağdsız ödəniş dövriyyəsinin artırılması. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeliyində fəaliyyət göstərən Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin layihəsi olan biletim.az portalı məhz bu məqsədlə yaradılıb. Onlayn bilet sistemi bütün daşıyıcıları və avtovağzalları mərhələli şəkildə əhatə edəcək. Dekabrın 15-dən etibarən portal vasitəsilə onlayn biletləri əldə etmək mümkündür. Bunun üçün sərnişinlər biletim.az saytına daxil olaraq qeydiyyatdan keçməlidirlər.
Nəqliyyat sektorunda davamlı islahatlar aparılır. Lakin yük və sərnişin daşımaları ilə bağlı görüləcək işlər var. Məsələn, taksi kimi işləyən nəqliyyat vasitələrinin və onların sürücülərinin çoxu standartlara cavab vermir. Bakıda sərnişin daşımada istifadə olunan minik avtomobillərinin 20%-i xüsusi lisenziyaya malikdir. Fərqlənmə nişanı almaq üçün də elektron xidmət də istifadəyə verilib. Vahid taksi xidmətinin yaradılması ilə bağlı ümumiyyətlə söhbət və yaxud müzakirələr yetmir, belə bir işlərin görülməsi nəzərdə tutulmur. Yəni bir şirkətin olması vahid bir, əgər bunu nəzərdə tutursunuzsa, bu nəzərdə tutulmur, yəni planlaşdırılmır. Ancaq vahid standartlar əsasında və vahid tələblər əsasında ümumiyyətlə taksi fəaliyyətinin qurulmasına deyiriksə, bəli, bununla bağlı elə məqsəd də olur ki, bütün şirkətlərə qarşı vahid norma və standartlar olmalıdır. Bugünkü gündə kütləvi şəkildə bu fəaliyyətlə məşğul olmaya şərait yaradan səbəb faktiki heç bir tənzimləmənin qalmamasıdır. Yəni icazə sisteminin olmamasıdır. Yaxın vaxtlarda isə ayna informasiya sistemi istifadəyə veriləcək. Bu, avtomobil nəqliyyatı sayəsində xidmətlərin elektron formada göstərilməsini, məlumatların əlçatanlığını təmin edəcək. Günay Bünyadzadə, Elşad Heydərov, Kazım Quliyev, ASTV Xəbər. Hörmətli tamaşaçılar, xəbər verdiyimiz kimi bugün Prezident İlham Əliyev Fövqəladə Hallar Nazirliyi tərəfindən alınmış və işğaldan azad olunmuş ərazilərdə istifadə ediləcək xüsusi təyinatlı texnika və icbari tibbi sığorta üzrə Dövlət Agentliyi tərəfindən alınmış müasir təcili tibbi yardım avtomobilləri ilə tanış olub, bununla bağlı hazırlanan geniş reportajı hazırda sizə təqdim edirik. Fövqəladə Hallar Nazirliyi, eləcə də təbibin şəxsi heyəti ən ekstremal vəziyyətlərin öhdəsindən layiqincə gəlir. Şübhəsiz, vətəndaşlarımızın sağlam və təhlükəsiz həyat və fəaliyyətinin təmin olunmasında müasir maddi texniki bazanın əhəmiyyəti böyükdür. Və bugün dövlət başçısına yeni texnika və avadanlıqlar təqdim olunur. Möhtərəm Prezident, Cənab Müzəffər Ali Başkomandan, tapşırığınıza əsasən işğaldan azad etdiyiniz rayonlar üçün alınmış yağın mühafizə və mina təmizləmə texnikaları təqdimat üçün hazırdır. Mərzə etdi General Polkovnik Heydərov. Ölkəmizdə bütün sahələrdə olduğu kimi Fövqəladə Hallar Nazirliyinin texnika parkının müasirləşdirilməsi istiqamətində də ciddi addımlar atılıb. Dünyanın ən qabacın ölkələrinin istehsalı olan müxtəlif təyinatlı maşın və avadanlıqlar alınıb. İşğaldan azad olunmuş ərazilərdə aparılan minalardan təmizləmə və yenidən qurma prosesi Fövqəladə Hallar Nazirliyi qarşısında da yeni çağırışlar yaradıb. Yeni alınmış xüsusi təyinatlı texnika və avadanlıqlarla tanışlıq zamanı dövlətimizin başçısına məlumat verilib ki, işğaldan azad olunmuş ərazilərdə yanğından mühafizə üçün Fövqəladə Hallar Nazirliyi tərəfindən KAMAZ markalı 100 ədəd yanğın söndürmə və İVECO markalı 50 ədəd xüsusi təyinatlı yanğın söndürmə avtomobili alınıb. İVECO markalı avtomobillərdən 9 ədədi artıq idxal olunub. 41-nin idxalı isə 2023-cü ilin 1-ci rübünədək planlaşdırılır. KAMAZ və İVECO markalı avtomobillər xüsusilə yanğın yerinə şəxsi heyətin, texniki və xilas edici avadanlıqların, suyun və köpüyə əmələ gətirən maddələrin daşınması, yanğın yerinin fasiləsiz olaraq od söndürücü maddələrlə təmin edilməsi, çox mərtəbəli binalardan insanların və qiymətli əşyaların çıxarılması, xilas edici və yanğın söndürənlərin yüksək mərtəbələrə qaldırılması, stasionar lafet lüləsi vasitəsilə yüksəklikdə yanğınların söndürülməsi, yanğın yerinin işıqlandırılması, eyni zamanda digər köməkçi işlərin görülməsi üçün nəzərdə tutulub. Həmçinin Nissan Patrol markalı 5 ədəd, Lada Niva Travel markalı 11 ədəd avtomobil işğaldan azad edilmiş ərazilərdə yüklərin və köməkçi materialların daşınması üçün Gaziel markalı 6 ədəd yük daşıma avtomobili alınıb.
gün işğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsi ölkəmiz qarşısında duran prioritet məsələlərdən biridir. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin istehkam qrupları da bu prosesdə fəal iştirak edir. Və 2021-ci ilin yanvar ayından etibarən Ağdam və Füzuli rayonlarında mina təmizləmə əməliyyatları aparır. Odur ki, bu işin keyfiyyətli həllini təmin edəcək texnika və avadanlıqların alınmasına xüsusi diqqət ayrılması təsadüfü deyil. GCS 200 markalı, kənardan idarə edilən 4 ədəd müasir mina təmizləyən robot, işğaldan azad olunmuş rayonlarda piyada və tank əleyhinə minalarla çirklənmiş ərazilərin minalardan təmizlənməsi işlərini həyata keçirmək üçündür. Nissan Patrol markalı avtomobillər isə müxtəlif texnogen, təbii qəzalar və yol nəqliyyat hadisələri zamanı xüsusi xilas etmə işlərinin aparılması üçün nəzərdə tutulur. Təqdim edilən Ural markalı avtomobillərdən isə yanğın hadisəsi zamanı köməkçi işlərin həyata keçirilməsi, habelə şəxsi heyətin, yanğın texniki və xilas edici avadanlıqların, suyun və köpük əmələ gətirən maddələrin yanğın yerinə daşınması, oranın fasiləsiz olaraq od söndürücü maddələrlə təmin edilməsi üçün istifadə olunacaq. Beləliklə, yeni texnika və avadanlıqlar fövqəladə hallara qarşı mübarizədə, eləcə də işğaldan azad olunmuş ərazilərdə aparılan təmizləmə və yenidən qurma işlərində əhəmiyyətli rol oynayacaq. Texnikaların işğaldan azad olunmuş rayonlarımızın adlarına uyğun adlandırılması isə həm də rəmzi məna daşıyır. Artan tələbatın və yeni yaradılmış tibb mərkəzlərinin, məntəqələrin, o cümlədən işğaldan azad olmuş ərazilərimizdə inşa olunan xəstəxanaların təcili tibbi yardım avtomobilləri ilə təmin edilməsi də diqqət mərkəzindədir. Agentlik tərəfindən 2020-ci ildən cari tarixə dək 84 ədəd Fiat Doblo, 131 ədəd Mercedes, 34 ədəd Ford Transit markasına aid ümumilikdə 249 ədəd təcili tibbi yardım avtomobili satın alınıb. Həmçinin Mercedes Vita xüsusi 2 diferensiyallı avtomobilləri dağlıq relyefdə və yolsuzluq şəraitində təcili tibbi yardım briqadasının rahat və təhlükəsiz hərəkətini təmin edir. Xatırladaq ki, həmin avtomobillərdən istifadə 44 günlük vətən müharibəsi zamanı çətin və yolsuzluq şəraitində yaralıların təxliyəsində böyük köməklik göstərib. Eyni zamanda Bakı şəhəri və Respublikanın digər şəhər və rayonlarında fəaliyyət göstərən tibb müəssisələrinin və təcili və təxirə salınmaz tibbi yardım məntəqələrinin ümumilikdə 1487 ədəd təcili tibbi yardım avtomobili ilə təmin edilməsi nəzərdə tutulub. Və indiyədək tibb müəssisələri ümumilikdə 909 tibbi yardım avtomobili ilə təmin edilib. Yeddi sadə diferensiallı avtomobillərdir. Yeddi iki diferensiallı, hansı ki bu hava şəraiti qeyri-stabil olan dağlıq ərazilər üçün nəzərdə tutulub. 20 reanimobil avtomobillər alınıb və bir perinatal küvez olan, yəni erkən doğulan uşaqların xəstəxanalar arası köçürülməsi üçün nəzərdə tutulubdur. Və artıq bizim 780 hal-hazırda avtomobilimiz xidmət göstərir əhalimizə və 65 yeni də avtomobil əlavə olunur. Və növbəti il üçün də bizdə 2023-cü ilin ilk yarısında da 100 avtomobilin alışı nəzərdə tutulub və bu şəkildə biz əhaliyə daha keyfiyyətli xidmət göstərməyə çalışırıq. Avtomobillər xəstə tibb müəssisəsinə aparılarkən artıq yolda müalicəyə başlamağa imkan verən geniş seçiddə dərmanlar və tibbi avadanlıqlarla təmin edilib. Belə ki, avtomobillərin komplektasiyası istənilən vəziyyətdə olan pasiyentlərin daşınmasına imkan verir. Yeni alınmış təcili tibbi yardım avtomobillərinin bölüşdürülməsi aparıldıqdan sonra ümumilikdə ölkə üzrə istifadədə olan təcili tibbi yardım avtomobillərinin sayı 974 ədəd olacaq.
Əstəbə xəbər davam edir. Ukraynada vəziyyət gərgin olaraq qalır. Bir neçə vilayətə zərbələr indirilib. Bəzi yerlərdə dağıntı və tələfatın olması ilə bağlı məlumatlar da yayılıb. Xarkov yenidən raket hücumuna məruz qalıb. Raketlərin bir neçəsi hava hücumundan müdafiə sistemi tərəfindən vurulsa da, biri yaşayış evinə düşüb, 4 nəfərin yaralandığı bildirilir. Donetsk vilayətinin Toretsk şəhəri isə artilleriya ateşinə tutulub. 12-dən çox evə ziyan dəyib. Hücum nəticəsində bir nəfər həlak olub, 2 sakin yaralanıb. Dnipropetrovsk vilayətinin Nikopol rayonu bu dəfə qrad reaktiv yayılım ateşi sistemləri və ağır artilleriyadan ateşə tutulub. Vilayət Hərbi Administrasiyasının rəhbəri Valentin Riznichenko bir neçə evə ziyan dəydiyini, elektrik xətlərinin sıradan çıxdığını bildirib. Sumu vilayətində isə mina atanlardan 55 zərbə endirilib. Tələfat və dağıntının olmadığı bildirilir. Ukrayna Prezidenti Vladimir Zelenski isə növbəti video müraciətində minalanmış ərazilərlə bağlı narahatlığını ifadə edib. Dövlət başçısı Rusiya tərəfinin mina terrorunun raket terrorundan daha ağır olduğunu bildirib. Ukraynanın mina təhlükəsi ilə illərlə mübarizə aparmalı olacağını deyən Zelenski, söhbətin 170 min kvadrat kilometrdən çox təhlükəli ərazidən getdiyini qeyd edib. Ukrayna prezidenti mina təmizləmə əməliyyatlarında ölkəsinə kömək edən bütün tərəfdaşlara minnətdarlığını bildirib. Fərdə Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər. İndi isə Molla rejiminə qarşı etirazların pik həddə çatdığı İranla bağlı məlumatımız olacaq. Belə ki, dırnaqarası müsəlman dövləti İranda bir etirazçının yolu bağladığı və polisə xəsarət yetirdiyi üçün edam olunması haqlı olaraq xalqı daha da hiddətləndirib. Etirazların 84-cü günündə ölkənin dörd bir yanında küçələrə çıxan qəzəbli sakinlər rejim əleyhinə şüarlar səsləndirib polis bazalarına od vurublar. İranda rejim əleyhinə etiraz aksiyalarında polis tərəfindən saxlanılan və ötən gün edam edilən 23 yaşlı Mohsen Şəkarinin ölümü üsyan alovunu daha da körükləyib. Paytaxt Tehran başda olmaqla bir neçə şəhərdə küçələrə çıxan sakinlər ali dini lider əleyhinə diktatora ölüm və qardaşımı öldürənləri öldürəcəyəm şüarları səsləndiriblər. Sənəndəc şəhərində yolu bağlayan etirazçılar barikadalar quraraq tullantı qabları və şinlərə od vurublar. Şirazda isə rejimə bağlı vəqf idarəsinə molotov kokteyli atılır. Məşhəd şəhəri və Yəzd vilayətində də bəsic qüvvələrinin bazaları yandırılıb. Əlaqədar qurumlar şəhərlərə əlavə polis dəstələri yeridib, təhlükəsizlik tədbirlərini gücləndiriblər. Bəsic qüvvələrin gün ərzində patrolu fasiləsiz davam etdirdiyi diqqət çəkib. Bu arada daha bir etirazçı represiv qüvvələrin qurbanına çevrilib. Polisin açdığı atəş nəticəsində 30 yaşlı şəxs həyatını itirib. Qeyd edək ki, Məhsa Əmininin polis nəzarətində ölümündən sonra baş qaldıran rejimə qarşı üsyan 280-dən çox şəhərə yayılıb. Sentyabrın 16-sından indiyədək polis müdaxiləsi nəticəsində 700-dən çox etirazçı həyatını itirib. Onların arasında onlarla qadın və az yaşlı da var. Xəzər Əbdüləliyev, Kazım Quliyev, ASTV Xəbər. Ölkəmizdə soyuq hava şəraitinin səbəbi açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumatında bildirilir ki, ayın ilk 10 günlüyündən qış fəslinə uyğun sinoptik proseslər müşahidə olunur. Bu il mərkəzi Rusiyanı əhatə edən çox soyuq Sibir antisiklonunun cənub-şərqə hərəkəti ölkəmizdə də hava şəraitinə öz təsirini göstərib. Temperatur iqlim norması ilə müqayisədə 4,7 dərəcəyə dək enib. Dekabr ayının ötən 8 gün ərzində artıq bəzi rayonlarda yağıntının miqdarı, hətta aylıq normanı keçib. Həftənin sonuna dək paytaxtda tutqun, ara bir yağıntılı və soyuq hava şəraitinin davam edəcəyi gözlənilir. Ölkənin əsasən şərq rayonları Qazaxstanın soyuq antisiklonunun təsiri altında olacaq. Buna görə də hava şəraiti tutqun, fasilələrlə yağıntılı keçəcək. Efirimizin davamında Çöl Adamı verilişinin növbəti buraxılışını izləyəcəksiniz. Biz saat 16-da görüşürük, nəzərdən qaçırmayın.